dostlarımız, qardaşlarımız Şuşa məscidini təmizləyir. Video çəkirəm, ay komfan, mən də çəkirəm. Şuşa məscidini təmizləyirik. Təmizləyirik Şuşa məscidini. Verin o şərəf mənə də qismət olsun. Verin. Verin, mənə də çəkin. Çəkin. Amin, amin inşallah. Amin. Yaşasın Azərbaycan. Yaşasın Sıfırsan. Bu tərəfdə təmizləyə lazım. Bəhruz, gəl gəl yeri çəkin. Gəl, səfər. Yox, yox. Ver mənə. Çəksən? Hə, çəksən. Bir dənə çəksən.